izleyiciler, biz Yeni İctimai Nəzarət Şurasını, mən Qazi və Şəhid Ailələri üzrə Mavin Xətai Şöbəsindən Elvin Məmmədov, bugünlərim Yeni İctimai Nəzarət Şuramızın 10 ay yaranması münasibəsində keçirilən tədbirdə regional sədrimiz Cənab Mirzə Qayıf, hörmətli sədrimiz Mətanat xanım və kollektivlə bir yerdə iştirak edirik. Yəni söz verək hörmətli sədrimiz Mətanat xanıma. Buyurun Mətanat xanım. Salam. Yeni İctimai Nəzarət Şurasının çox hörmətli sədri Ramiz Şurov və bütün rayon şəhər sədrləri. Bugün biz təşkilatımızın 10 ayının tamam olması münasibəti ilə Yeni İctimai Nəzarət Şurasının region sədri Mirzağa müəllim başda olmaqla kiçik bir yığıncaq keçirdirik. Şəhid ailəsində olduq. Onun problemləri ilə maraqlandıq. Yəni ən azından mənəvi dayaq olduq. Bir çox onun şikayətlərini deyək qoy. Onları dinlədik və qeydə aldıq. Və bizimlə birgə olan Gülxar Həsənova, şairə xanım, çox sağ olsun, minnətdarlığımızı bildirdik. Ona da qızıl qiymətli vaxtını bizə həsr elədi. Mirzağa müəllimə də təşəkkür edirəm. Yəni bizi bu təşkilata, bilirsiniz ki, mən təzəyəm. Sədr kimi bir ay bugün də mənim fəaliyyətim tamam olur. Bilmədiklərimizi çox gözəl, mənalı şəkildə başa saldı. Çox sağ olun deyirəm Mirzağa müəllim. Nə yaxşı ki bizimləsiz. Və mən də deyirəm ki Mirzağa müəllim özü iki kəlmədə özü desin. Buyurun Mirzağa müəllim. Təşəkkür edirəm. İlk öncə təşkilatın yaranmasında göstərdiyi xidmətlərə görə bizim rəhbərimiz Ramiz Şurova təşəkkür edirəm. Bəli, bizim artıq 10 ayımız tamam oldu. İnşallah 10 ilimiz tamam olar. Bu münasibətlə də bütün Azərbaycanda olan Yeni İctimai Nəzarət Şurasının üzvlərini təbrik edirəm, xalqımızı təbrik edirəm. Yaxşı varsınız. Və Mətanat xanıma təşəkkür edirəm ki, Mətanat xanım, sağ olun ki, belə bir tədbir keçirdiniz və mən də bu tədbirdə iştirak etdim. Bir daha Cənab Prezidentin çağırışına qoşulub.